Salyanda 1-ci Qarabağ Savaşının şəhidlərinin əziz xatirəsini inşa olunan abidənin açılış mərasimi keçirilib. Yunus Sərgərli küçəsində ucaldılan abidədə vaxtilə bu küçədə yaşayan 3 şəhidin barelifləri yer alıb. Şəhid Əfqan Ağadadaş oğlu Zamanov 23 yaşında könüllü olaraq cəbhəyə yollanıb. O, 1993-cü ilin 13 iyulunda Ağdərənin Çaylı kəndində itkin düşüb. Şəhid Vahub Aslan oğlu Qədirov isə 19 yaşında çağırışçı kimi müharibəyə qatılıb. O, Ağdamın Şelli kəndində gedən döyüşlərdə itkin düşüb. Şəhid Mircəlal Kəmal oğlu Ağalarov da 19 yaşında hərbi çağırışçı kimi qanlı müharibədə iştirak edib. Füzuli rayonu uğrunda gedən amansız döyüşlərin birində şəhadət ucalıb və Salyanda Şəhidlər Xiyabanında dəfn olunub. Vurğulanıb ki, hər üç qəhrəman 1-ci Qarabağ savaşında misilsiz rəşadətlər göstərərək düşmənin onlarla texnika və canlı qüvvəsini məhv ediblər. Sonra abidə önündə örtük götürülüb və qarşısına tər qərənfillər düzülüb. Müharibə zəfərində mən elə bir qürur yarandı ki, istədim bu şəhidlərin abidəsini burada yaradım, qoy bizim bu şəhidlər əbədi xatirə qalsın. Əfqanla Vahub itkindir. Onların məzarları yoxdur, amma bu günləri onların and yerləri var. Allaha şükürlər olsun ki, onlar gəlib gedənlər buradan hamısı, onlara ruhuna bir fatihə versələr, hələ hamısının ruhu şad olacaq. Bizim şəhidlərimizin qarşısında biz başa girir. Ona görə ki, bu zəfəri bizə şəhidlərimiz qazilər yaşatdılar. İkinci bir tərəfdən, tarixə bir səhifə açıldı ki, Bu şəhidlər heç unudulmamalıdır, əbədi yaşamalıdır. Əbədi yaşamasında biz gələcək nəsillərə bunu ötürməyi bacaraq. Gələnlər hər biri maraqlanır, görəcəklər və bu şəhidlərimizi tanıyacaqlar.